Xüsusi təyinatlı qüvvələrin zabiti Şuşada atasının şəhid olduğu məkanı ilk dəfə ziyarət edib. Xüsusi təyinatlı qüvvələrin zabiti Qazi Kapitan Polad Rzayev 29 illik ayrılıqdan sonra Şuşada atasının şəhid olduğu məkanı ilk dəfə ziyarət edib. Şuşa Şəhər Dövlət Qoruğu İdarəsindən verilən məlumata görə 2-ci Qarabağ müharibəsi zamanı xüsusi şücayət göstərən Murovdağı Füzuli Cəbrayıl və Qubadlı istiqamətlərində gedən döyüşlərdə iştirak edən Polad Rzayev, atası Tofiq Oğuzun 29 il sonra Tarsexi adlanan ərazidə şəhadətə ucaldığı məkanı görmək imkanı qazanıb. Xatırladaq ki, Tofiq Oğuz əfsanəvi Qarabağ batalyonunun komandiri olub.